Ukrayna'nın Kurska hücumu ve müharibə arealının genişlenmesi Ermənistanda qorxuya səbəb olub. Erməni ekspertler hesab edirlər ki, hadiselerin inkişafında dünyadaki hərbi gerginlik Azərbaycan ve Ermənistan arasında da yeni toqquşmalara səbəb ola bilər. Publika az xəbər verir ki, erməni hərbi ekspert Vitali Mangasaryan Rusiyanın Ukraynaya karşı sert adımlar atacağını hesab edir. Hətta taktiki nüvə silahının işe salınması da mümkündür. Putin illər öncə verdiyi açıklamada bildirirdi ki, nüvə silahından istifadəyə görə hesab 1-0 ABŞ'ın xeyrinədir. Bu deməkdir ki, Rusiya hesabı bərabərləşdirə bilər. Ermənistan bu prosesdə neytrallığını qorumalıdır. Lakin Paşinyan hakimiyyəti anti-Rusiya mövqeyindən çıxış edir və bunun ağır nəticələri ola bilər. Eskalasiya, Cənubi Qafqaza sıçraya, Azərbaycan-Ermənistan arasında yeni toqquşmalar baş verə bilər. Çoxları elə düşünür ki, döyüşlər yalnız cəbhə xəttində mümkündür. Fikrimcə bu tam doğru deyil. Bugünkü reallıqda münaqişə tərəfləri düşmənin arxa cəbhədəki hərbi hədəflərini və infrastrukturunu hədəfə alır. Azərbaycan və Ermənistan arasındakı toqquşmada da bu baş verə, nəticədə Ermənistan ağır zərbələrlə üzləşə bilər. Düşünürəm ki, Ermənistan bütün bu ssenarilərə hazır olmalıdır, erməni politoloq iddia edib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.